Elhamdülillahirabbil alamin. Vessalatu vessalamu ala ashrafil anbiya'i vel mursalin. Nebiyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Ve eşhedü en la ilaha illa Allahu vahdehu la şerika leh. Ve eşhedü en Muhammedan abduhu ve rasuluhu. Amma ba'd. Bildiğiniz kimi 3 esas kitabının şərhindəyik ve artıq Allah'ın izniyle 12-ci dərsə çatmışıq ve hələ də 1-ci əsasdayıq, yəni Allahı tanımaq bölümündəyik və ibadətlər barədə danışırıq, ibadət barədə və onun növləri. Və bir neçə növünü artıq keçən dərslərdə götürmüşük. Bugünkü dərslə isə bu bölümü Allahın izniylə tamamlayacağıq və son qalan 3 ibadət barədə danışacağıq. Qalel Musannifu rahimehullah Və dəlil-ul-istighasəti qəlühu təala iz təstəğisun rəbbəküm. Məəlif Allahuna rəhmətləsin deyir ki, istighasənin dəlili Allah Taala'nın Ənfal surəsi 9-cu ayəsidir. O buyurur: O zaman ki, Rəbbinizdən şiddət halında kömək istədiniz. Yəni istighasə Allah'a ibadətin bir növüdür. İndi istigafənin mənası gələcək. Əşharh. Əl Əl-istigafə tələbül-ğavsi və huve-d-dua'u halə-şiddə. Şərhdə şeyx deyir ki, Allah onu qorusun. Əl-istigafə, yəni istigafə ibadəti nədir? Ğavs tələb eləməkdir. Ğavs də nədir? -nədi? Yəni istigafə çətinlik halında, şiddət halında dua etməkdir. Aydındır? Çətinlik, şiddət halında dua etməyə istighasa deyilir. و يفرق بين الاستغاثه والدعاء فالدعاء أعم حيث يكون في الشده والرخاء اما الاستغاثه فلا تكون الا في الشده. Və dua ilə, adi dua ilə İstiğasə arasında fərq var. Çünki dua ümumi idi. Həm çətinlik halında, həm rahatlıq halında edilir. Yəni buna dua deyilir. Ümumi adı duadır. Lakin xüsusi olaraq çətinlik halında, şiddət halında edilən duaya isə istiğasə deyilir. Vel istiğasətu billahi azza va jalla xalisu haqqihi subhanahu wa taala. İz təstəğisuna rabbakum fəstəcabe lakum. Bu ayəə onsoru oxuyuruq və burada şeyx deyir ki, çətinlik halında Allah'a dua etmək nədir? Onun xalis haqqıdır, Allahın xalis haqqıdır. Allah təala buyurub: "Siz o zaman ki, Rəbbinizdən Rəbbinizə dua etdiniz, yəni çətinlik halında, şiddət halında Rəbbinizə yalvardınız, o sizə cavab verdi." yani o sizə kömək elədi. Hadihil ayatu dımnə ma xəbərəllahu subhanəhu və təala bihi an əhlə Bədr. Bu ayə Allah Taala'nın Bədr əhli barədə nazil elədiyi ayələrdəndir. Bədr döyüşündə iştirak edənlər barədə. Fa zəkəra en min ni'mətihi aləhim enəhu əcəbəhum hənə istəğəsəhū hənə kənə rasulullah sallallahu aləyh və salləm yəstəğisə billahi e, deyir ki Allah təala bu ayədə zikr eləyir ki onun Bədrdə döyüşənlərə verdiyi naimətlərdən biri də odur ki o zaman ki onlar Allah'a dua elədilər yəni çünki onlar çətinlik halında idilər az sayıları az idi çətin idi şiddətdə idilər onlar Allahdan ə istighasə elədilər. Allah'a istighasə elədilər. Allahdan ə doa edib kömək istəndilər. Həmçinin peyğəmbər sallallahu əleyhi və səlləm də Allah'a dua etdi çətinlik halında. Allah Taala da onlara cavab verdi. Onlara ə, yardım göndərdi. Və əmədəhu bil məlaikəti və nasəruhu aləl müşrikina ma qilləti ədədil müsəlminina və uddətihim və kəsreətə adədəl müştəkinə və əddətəhəm və Allahu təala onlara yardım olaraq mələklər göndərdi. Bilirsiniz ki, Bədr döyüşündə Allahu təala mələklər göndərmişdi və onlar müsəlmanlarla bərabər ə, kafirlərlə vuruşurdular. Və Allahu təala müsəlmanların saylı saylarının və ə, hazırlıqlarının zəif və az olmasına baxmayaraq və müşriklərin isə saylarının da, hazırlıqlarının da çox olmasına baxmayaraq Allah Taala müsəlmanlara qələbə bəxş elədi. Və sual: "Həl yistəğasə bil məxluq?" Sual: Məxluqa istighasa eləmək olar mı? Yəni şiddət halında, çətinlik halında məxluqdan istəmək olar mı? Və cavab: Yajibu an ta'lama ayyuhal muslimu an istighathata al-mahluk bil-mahluk ala darbayn. Cevab odur ki sənə bilmək vacibdir ki ey müsəlman məxluqun məxluqdan istighasa istəməsi, yəni çətinlik halında ondan istəməsi iki növdür. Əhədəhuma istigathatu al-makhluqi bil-makhluqi fima la yaghdiru alayhi illa Allah. 1-ci növ məxluqdan onun qadir olmadığı yalnız Allah Taala'nın qadir olduğu bir şeyi istəmək. Yəni yalnız Allahın qadir olacağı bir olduğu bir məsələdə məxluqdan istəmək, istighasə eləmək. وهذا الشرك ينافي التوحيد باب توحيد ضد الاو الشركdir لمخالفته ما امر الله به عباده في هذا الباب چونكي بو مووضوعدا بو بابدا بهلدیه الله تعالیнын өз قullarıна امر إلдигенە زیددئ مخالفد قاله تعالی وقال ربكم مدعوني استجبلكم ان الذين يستكبرون عن عبادتي Seyə daxil olun cehannəmə daxil. Çünki Allah Taala buyurub, Ghafir surəsi 60-cı ayədə: "Rəbbiniz dedi ki, mənə dua edin, sizə cavab verim, sizə icabət edim." Həqiqətən, mənim ibadətim, ibadətimə təqəbbürlük edənlər cehannəmə zəlil olaraq girəcəklər. Alçalmış olaraq girəcəklər. Və qala taala və izə səələk ibadi anni fəenni qariib uciibu daəvatə daəi izə daan fəliyestecibuli vəliyəminu bi ləalləhum yərşudun. Həmçinin Bəqərə surəsi 186-cı ayədə Allah təala buyurub ki: Qullarım səndən mənim haqqımda sorsalar deki mən yaxınam. Dua edən, əgər dua edərsə onun duasını qəbul edərəm onlar mənə icabət göstərsinlər və mənə iman etsinlər bu halda doğru yola, hidayətə yönəlmiş olarlar. Ayındə bu iki ayə nə bildirir? O, bildirir ki, Allah Taala ona dua eləməyə əmr eləyir, ondan istəməyə əmr eləyir və xüsusən də əgər ə e, bu o şeydə Allah Teala-dan başqası o şey sənə verə bilməzsə e, məsələn e, yəni elə bir şiddət halıdır, elə bir çətinlik halıdır ki e, məsələn bilirsiniz ki, hətta kafirlər belə e, gəmidə, yəni dənizin içində olanda, e, yəni şiddət halında olanda artıq boğulmaqlarını düşünəndə yalnız Allah'a Allahı çağırdılar, Allah'dan istedilər. Yəni qısa olaraq istighasə, şiddət altında, çətinlik halında istəmək əgər Allahın haqqına aid olarsa, yəni yalnız Allahın qadir olduğu məsələ olarsa və bir məxluq Allahdan yox bu halda başqa məxluqdan istəyərsə, onda şirk etmiş olarlar. Vesənihimə. İndi isə ikinci növdə məxluqdan istiqasə eləmək, məxluqa istiqasə eləmək, istiqasətul məxluqi bi məxluqin fima huwa min maqdurih adetan. Fima yəcri bayna al-ahya. İkinci növ istiqasə isə bir məxluqun çətinlik halında, lakin bu elə bir şeydir ki, yəni insanlar arasında adətən nədir? Yəni başqa insanın bacaracağı bir şeydir. Yəni insan çətinliyə düşüb, çətinlik halında nəsə istəyir başqa məxluqdan, başqa insandan. Və bu o biri insanda buna qadirdir. Məsələn, çətinlik halındadır, acdır və ya borcu var və s. Məsələn, mal istəyir, borc istəyir. Yəni burada heç bir problem yoxdur, çünki həman məxluq buna qadirdir. Fahad ad-darbu min al-istighatati jaizun. İstighasənin bu növü icazəlidir. İza kana al-mustaghasu bihi hayyan qadiran hadiran haqiqatan aw hikma kel ladhi yumkinu al-ittisalu bihi aw al-kitabatu ilayh. Və bu icazəlidir. Bu növ istighasə və bunun da şərtləri var. Əgər sənin istighasə etdiyin, yəni istədiyin həmin o məxluq sağ olarsa, birinci şərt, qadir olarsa, ikinci şərt və yanında olarsa. Ya həqiqətdə ya da hökmü ilə. Necə ki, yəni həqiqətdə yanında olarsa, yəni yanındadır, sən ona deyə bilirsən, o səni eşidir. Hök, hökmü ilə, yəni yanında hökmündədir. Bu nə demək idi? Keçən dərslərdə də toxunduğumuz kimi, məsələn ona zəng eləyə bilirsən və ya yaza bilirsən və s. bu da hökm hökm olaraq yanında olmuş kimidir. O dəlilu hada qəuluhu təala fəstəgəzə hədə min şiyəətəhə alələdi min ədəvəh. Al-Qəssə surəsi 15-ci ayədə bunun dəlili var. Allah təala buyurub ki, Musa əleyhissalamın qəssəsində onun tərəfdarlarından olan düşməninə qarşı ondan, yəni Musadan nə elədi? İstighasə elədi. Yəni şiddət halında, çətinlik halında onunla, e, yəni belə deyə də məğlub olan halda vuruşarkən ondan kömək istədi. Fikir verirsiniz? Fəstəğasəhu fəlişdanər, yəni ona istighasə elədi. Və burada söhbət məxluqdan Musa əleyhissalamdan gedir. Qali şeyxülislam Şeyh Əhməd ibn Teymiya Allah ona rəhmet eləsin buyurub: "Və istiğasətu tələbül gəusi və huve izalətüş şiddə." Kə istinsarı tələbün nəsr. Və isti'anəti tələbül əun. İstigasə gəus tələb eləmirdi. Bu da nədir? Çətinliyin aradan qaldırılmasıdır. Yəni çətinliyin aradan qaldırılmasını istəməkdir. Necə ki, istinsar sözü Nəsr tələb eləmək idi, nəsr istəmək idi, nəslə də qələbə kömək idi mə idi. Kömək. Həmçinin istiana onun tələb eləmək idi, yəni kömək tələb eləmək idi, kömək istəmək idi. Bunlar fikir verisiz ərəb dilində ə, öyrənən qardaşlar beləcə burda yəni sözün əvəlinə fikir versəz bu hamsa eyni başlayır. İstiqase, istinsar, istiana bu feilin bu növ növü bu forması daha doğrusu nədir? nə isə istəmək e, yəni mənasında olur. Wal məxluqu yutlabu minhu min hazihi al-umuri ma yaghduru alayhi minha və məxluqdan bu şeylərdən o əgər bunlara qadirdirsə onlardan o, məxluqdan istəmək olar. Kəma qala taala və in istan sarukun fi'd-din fa alaykum an-nasr Necə ki Allah Taala El-Ənfal 72-də buyurub ki: "Əgər onlar sizdən dinlər ibarədə, dinləri uğrunda kömək istəsələr, siz siz onlara kömək etməlisiniz." Fikir verirsiniz, istinsar keçir burda, kömək istəmək. Wa kema qala fastaghasahu allazi min shi'atihi ala allazi min aduwwi. Və həmçinin də Şeyx Rəsulan burda bizim yuxarıda keçdiyimiz ayəni də gətirir ki, öz tərəftarlarından olan kəs ə, düşməninə qarşı ondan ə, yəni çətinlik halında yardım istədi. Yəni istədi. Ə, bu da dəlildir ki, istighasə məxluqdan icazəlidir. Və kəma qāla təala və təavənu alal birri vətəqva. Həmçinin Allah Taala Əl-Maidə surəsinin 2-ci ayədə buyurub ki, yaxşılıq və təqva üzərində bir-birinizə kömək edin aydında intaha kalamu burda şeyh Rusamın sözü bitir və bu da nə nəyi bildirir məxluqdan onun qadir olduğu şeydə e, çətinlik halında istəmək olar. Və qad saraha kəsirun min əhlil ilmi və əmaməti fi dini bil istidlal bi hadihi alayəti ala cawazi istigazəti al məxluqi bil məxluqi fi ma yaqdiru alayh. Və sonra şeyx deyir ki el məhlindən və İmamlıq əhlindən, yəni imamlardan, dində imam olanlardan bir çoxu bu ayələri, bu ayə ilə, bu ayəni dəlil gətiriblər ki, məxluqun bacaracağı şeydə, qadir olduğu şeydə çətinlik halında ondan istəmək olar. Sonra burada wanzur ala səbilil misal və sonra şeyx burada deyir ki, misal üçün bu kitablara bax və burada bir çox kitabları qeyd eləyir tathirul eytikad kitabı sanayenin həmçinin keşfü şubahat muhamməd ibn abdülvahabın vəsairə bir çox ə, kitablar burada qeyd eləyir ki, səhifələri ilə bir yerdəki bu alimlər məxluqla onun qadir olduğu şeydə istighatə etməyi icazəli görüblər. Qala'l musannifu rahmehullah və deliluz zabih qoluhu taala Qul inna salati wa nusuki wa mahyaya wa mamati lillahi rabbil alamin la sharika leh wa bidhalika umirtu wa ana awwalu'l muslimin. Məlif Allahuna rahmet eləsin deyir ki, qurban kəsməyə dəlil. Yəni qurban kəsməyin Allahə ibadat olduğuna dəlil Allah təalanın El-Ən'am al surəsindəki 162-163-cü ayələridir ki, o belə buyurub: "De" şübhəsiz mənim namazım da qurbanım da yaşamağım da ölməyim də aləmlərin Rəbb-i Allah üçündür. Onun heç bir şəriki yoxdur. Mən buna əmr olundum və mən müsəlmanların birincisiyəm. Və minə-sünnəti ləənəllahu man zabəha liğayriləh. Sünnədən dəlil isə Peyğəmbər sallallahu əleyhi və səlləm bu sözüdür ki, Allahdan qeyrisinə qurban kəsənə Allah lənət etsin. Belə də demək olar və belə də demək olar ki, Allahdan qeyrisinə qurban kəsənə Allah lənət edib. Əş-Şərh hü əyədə fihəl əmr bil ihlas fi iddeti əşya. Ə, şərhdə şeyx deyir ki, bu ayədə bir neçə şeydə ixlaslı olmağa əmr vardır. Əmrə nəbiyyə sallallahu alayhi və sallam və ümmət təbəu lä bil-ixlas li-llahi fima təzammənathu al-āya. Burda Allah Taala peyğəmbərimizə sallallahu alayhi və sallam əmr edir, həmçinin ümmət də, yəni bu əmrə bu şeyə tabedir. Yəni əgər peyğəmbər sallallahu alayhi və sallamə ümumi bir əmr olunubsa, ümmətə də bu əmr aiddir aşağıdakı şeylərdə ihlas Allah'a ihlaslı olmağı əmridir. Əl-avvalu salati və savun kanat salatuna nafiletan və ya fariza. Və dəlil şumul-i navafil-i umum o və o qoluhu taala qul in salati. 1-ci şey fikr verin, burada 4 şey sayılır da, deyir ki, bu 4 şey e, Allah'a Allah üçündür. Bunlardan birincisi salati, mənim namazım. Və deyir, şeyx deyir ki, fərqi yoxdur. İstə, fərz namaz olsun, istəyir, nafilə namaz olsun. Və bunun da nafiləyə də aid olmasına dəlil bu sözün ümumi formada gəlməsidir. Çünki deyir ki, de həqiqət, həqiqətən mənim namazım. Yəni demir ki, fərz namazım və s.ə. yəni ümumi gəlir, hər bir namazı əhatə eləyir. Və sən və nusukî و هو الشاهد من الايه والنسك والنسك الذبيحه كالهدي والاضحيه ikinci şey deyir ki qurbanım və bizə lazım olan şah, şahid olan bu ayədə bu yeridir qurbanım yalnız Allah üçündür bu ayədə keçən nusuki en nusuk sözü ez-zebiha yani qurbanlıq yani kəsil, kəsilən heyvan isteyir həcidə olsun, isteyir qurban bayramında olsun və s. və səlisu və məhyaya ma ahya alayhi min ahwal Üçüncüsü mənim yaşayışım, yaşamam. Yəni yaşa yəni üzərində yaşadığım hallar. Aydında yəni həyatım, yəni yaşadığım hallar hamısı nədir? Allah üçündür. Qawaməti ey mə əmutu alayhi və ölümüm, yəni nəyin üzərində öləcəmsə o. Yəni bunlar hamısı nədir? Allah üçündür. Lillahi rabbil alamin. Hadihi arba'atu ashya'a tadammanatha al-aya və tadammanat al-amra fiha bil-ikhlas li-llahi azza va jall, liannahu mahdu huqqihi. Və bunlar hamısı aləmlərin Rəbbi Allah üçündür və budur bu aya, bu dörd şeyi əhət eləyir. Və bu dörd şeydə Allah'a ictihlaslı olmaqı bizə əmr edir. Çünki bu Allahın xalis haqqıdır. Yalnız Allahın haqqıdır. Lə şərikə lä və bizalika umirtu. Umirtu bi hadihi al-awamir. Onun heç bir şəriki yoxdur. Ayəyə də keçir və davamında deyir ki, mən bununla əmr olundum. Buna əmr olunum. Yəni bu əmrlərlə əmr olundum ki bu şeyləri Allah-a ictislı tutum. Ve ana avvelul muslimin. Fahuwa imamul muslimin sallallahu alayhi ve sellem min ummetihü ve qeyririhim. Vas sonda da deyir ki ve mən müsəlmanların birincisiyəm. Bunun da mənası odur ki peyğəmbərimiz sallallahu alayhi ve sellem istər öz ümmətindən olsun, istər başqa ümmətlərdən olan müsəlmanların imamıdır. Qale şeyxu ومن السنة لعن الله من ذبح لغير الله. فمالفين تماسكي فسندان دليل. في غنبر صلى الله عليه وسلم من بسوز الله الله طن غير السنة قربان كسنة لانة ادب. الحديث في صحيح مسلم عن علي رضي الله عنه قال حدثنا رسول الله صلى الله عليه وسلم باربع كلمات. لعن الله من ذبح لغير الله Ləənəllahü la men la'ana validəh, la'anallahu men āwa muhtasan, la'anallahu men ghayyara manara al-ard. Bu hədis səhih Müslimdədir. Əli ibn Əbdu Talib Allahu nə razı olsun rəvayət eləyir, deyir ki: Allah Rəsulullah sallallahu əleyhi və səlləm mənə 4 kəlmə danışdı, 4 şey dedi. Birincisi: Allah Allahdan qeyrisi, qeyrisi üçün Qurban kəsdənə lənət etsin. İkincisi, Allah valideynlərinə lənət oxuyana lənət etsin. Üçüncüsü cinayətkarı qoruyan, ona sığınacaq verənə Allah lənət etsin. Dördüncüsü isə yerin əlamətlərini dəyişən, dəyişənə Allah lənət eləsin. Yəni yerin Yəni məsələn qonşu, qonşu ilə, yəni yerlərində götürür o, yəni bölgün, bölğunu bildirən əlamətləri, məsələn, pozur, onları çəkir, öz yerin daha da böyüdür və s. yəni bunlar bu, bu ona aiddir. Yəni bu demək 4 məsələdə peyğəmbərimiz sallallahu əleyhi və səlləm Allahın lənəti olduğunu bildirmişdir. Onlardan biri də Allahdan qeyrisi üçün qurban kəsəndir. Vallahu minallahi tardul mel'un wa ib'aduhu anir rahme. Allahdan olan lənət, yəni dilərləndəki Allah lənət etsin və ya Allah lənət edib bunun mənası odur ki, lənət olunan kəsin qovulması, rəhmətdən qovulması, uzaqlaşdırılması aydındır. Yəni sən deyəndə ki, Allah filan kəsə lənət etsin, yəni deyirsən ki, Allah ona rəhmətməsin. Allah onu öz rəhmindən, öz rəhmətindən uzaqlaşdırsın, qovsun. Wa min al-makhluqi talabu at-tardı wal-ib'adi min rahmatillah. Məxluqdan deyəndə isə, bayaq dediyim kimi, əgər məxluq lənət oxuyursa, lənət eləyirsə, o da Allahdan istəyir ki, həmin kəsə, yəni lənət elədiyi kəsi Allah öz rəhmətindən uzaqlaşdırsın. Mehallu şahidi هو مقتصر عليه المؤلف لعن الله من ذبح لغير الله. Və bu hədisdə şahid olan, şahid olan bizə lazım olan hissə müəllifin gətirdiyi hiss yerdir ki, hədisin əvəlində Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allahdan qeyrisə üçün qurban kəsənə Allah lənət etsin. ولا بوذا من بيان امور في الذبح يجب التنبيه اليها ووعيها لان كثيرا من الناس يقول انا ذبحت كذا هذا لغير الله وذلك خلط عجيب لقله الفقه ما شيخ ديير كي بوردا بزي شيلارا بزي مسالالارا توخون ما لازيمد ياني كاسيم بارادا ياني heyvan kesme ibarada bəzi məsələlərə toxunmaq və onları başa düşmək lazımdır. Çünki bir çox insan deyir ki, mən filan şey kəsdim və bu Allahdan qeyrisi üçündür. Yəni dildə cahillər deyirlər ki, hə, mən bu heyvanı, yəni Allah üçün kəsmirəm, qeyrisi üç, başqa səbəblə kəsirəm. Və bu da ancaq məqsədləri indi aydın olacaq ki, o deyil. Aydındı. Və burada da nədir? Deyir, qəribə bir qarışıqlıq var, çünki çikləri az olduğuna görə, yəni başa düşmədiklərinə görə deyini, elə bilirlər ki, bu məsələn qonaq yələndə heyvan kəsirlər və elə bilirlər ki, bunu Allahdan qeyrisü üçün kəsirlər. Aydındır? Daha demirlər ki, bu ibadət üçün kəsilən bir şey deyil ki, sən onu desən ki, bu Allahdan qeyrisi üçün kəsiram. Qadağan olan, məs ibadət, ibadətin qurbanın, e, yəni həcidə kəsilən, qurban bayramında kəsən və ya ümumən kəsilən Qurbanın Allahdan qeyrisü üçün kəsilməsidir. Aydındır, amma yemək üçün, öz ailəvi saxlamaq üçün, qonağı qarşılamaq üçün və s. kəsilən heyvan halaldır və orada yəni bir başqa bir məsələ yoxdur. Fəli'əlm en zəbhə qismani, zəbhə ibad, adətən və zəbh ibadə. Və o bilməlidir ki, müsəlman bilməlidir ki, kəsim, heyvan kəsmək 2 qismdir. Birincisi adət kəsimi, ikincisi isə ibadət kəsimi. Yəni sən heyvan kəsirsənsə, ya bu adətdir öz ehtiyacını məsələn ödəmək üçün kəsirsən və ya ibadətdir Allah üçün kəsirsən. El-avvalu zəbhul adəti, lisə fihi əcrun və la vəzr. Deyir ki, birincisi adət kəsimi, burada nə savab var, nə də günah. Həzəl əslu الأصل فيه عدم الأجر وعدم الوزر والإسم. بأسلي يعني أسل دولاراً مثلاً أسلي ندها نسافر ندها جناح عادة ومن ذبح العادة الذبائح الزبائح للبيوت أو لاجتماعاتهم الخاصة. deyir ki və kim adət adət kəsim edərsə, məsələn, evlər üçün və ya yəni öz aralarında yığılırlar. Yəni belə deyək də qonaqlıq və s. bunlar üçün kəsilən e, heyvanlar. Misalu zalika tahrücü məcmuətu unasin au ayla ila makan. Məsələn bir neçə insanlar və ya ailələr hansı bir yerə çıxırlar və yazbahuna ma tayşrələhum zəbiha ta aw zəbihteyn aw aktsara aw aqal və onların bacardığı qədər yəni bir heyvan, iki heyvan, az və ya çox, yəni istədikləri qədər heyvan kəsirlər. Hədəfil asl liysə fihi əcr və la uzr mələm tədxulun niyyə. Bu asl əslində burda nə əcr var, nə də günah var o vaxta qədər ki niyyət bura daxil olur. Yəni bunun niyyətdən asılıdır. Sən əcir qazanırsan kəsəndə ya günah. Fa innal wizra wal ajra mutarattiban ala niyye. Yəni bəylə dediyim kimi niyyətə bağlıdır. Əcər və ya günah. Fa in dakhalat huniyyatun tayyibah ka'ifafir rajul bi hadhihi zabaihi auladihi wa ala baytihi falahu ajr. V ona eğer gözəl Yaxşı niyyət daxil olarsa, məsələn, insan öz ailəsini, əhli-beytini e, yəni doydurmaq üçün, dolandırmaq üçün e, heyvanlar kəsir. Bu nədir? Artıq bununla, bu niyyətinin niyyəti ilə əcr qazanır. Və ində halat huniya tun seyyə, kəlfəxr vəl-xuyəla və kəsrün nufusul fuqara, kən aləyhi vəzr. Lakin əyər nisiyət buna qoşularsa, məsələn, özünü göstərmək üçün, fəxr fəxrlənmək üçün, təkəbbürlənmək üçün və kəslərə göstərib onların qəlblərini qırmaq üçün bunu eləyərsə, məsələn, onda günah qazanar. İdən fəleysə fizəm bil adət əcrun və la wizrun li zatihi. Beləliklə, adət kəsimində ibadət olmuyan kəsimdə heyvan kəsməyində özü özlüyündə nə bir mükafat, əcrlı vardır, nə də bir günah. Əssani zabh ul ibadə və hada 3 qəsmin şərəiyun və bidəiyun və şirki. 2-ci növ kəsim isə ibadət kəsimidir və bu da 3 növə ayrılır. Yəni ibadət üçün kəs kəsməyin, heyvan kəsməyin 3 növü ola bilər şər'i şəri yani Allahın bizə icazəli bildirdiyi və ya əmr elədiyi bir şey bid'i bidət olan Allahın bizə əmr eləmədiyi bir şey ibadət olaraq kəsmək və şirki yəni şirk olan kəsim Fəş şər'i ma şərə'əhu Allahu <feylar> əzza və cəlla imma vucuban kəlhədi vəl-oḍhiyyəti alə qəulin huval-ləzi nurəccihuhu او ندبن كالذي يذبح صدقه عن موته او عن نفسه شرعي كسم ندي شرعي ibadat kesmi yani ibadat niyyeti ile heyvan kesen ve şəriətte icazəli olan bu hansı növdür deyir ki Allah Taalanın şəriətte yani bizə bildirdiyi kesmidir yani icazə verdiyi ya vacib etdiyi şəri ya vacib ola bilər necə ki həcidə keçilən heyvan kimi hədiyyələr ona vəl udhiya və həmçinin də qurbanlıq yəni qurban bayramında kəsilən heyvan bu bir rəyə görə vacibdir yəni bacarlana qadr olana və şeyx deyir ki biz bunu e, racih görürük daha düzgün görürük bu rəyi Ə ona görə də vacib olan şəri kiəsmi nəyə misal gətirir? Hədiyyə, yəni həccdə kəsilən heyvanı və həmçinin qurban bayramında kəsilən qurbanı. Avnad ban kelleziyad <təllədi> bihu sadaqatan mauta və au an-nefsih an və ya nafilə olan kəsim, sünnət olan, müstəhab olan e, kəsim. Bu da nədir? Bir insan məsələn öldüyü əzizlərinin adından və ya öz adından nəyinir sədəqə olaraq qurban kəsmək məsələn aydındır bu nə deyilir şərəi icazəli və ya vacib olan müstəhab və ya vacib olan kəsim şəriətdə var şərəidir əssan ikinci qism minzəhli ibadəti huvel bidəi yani ibadət kəsminin ikinci qismi bidəi kəsimidir. Yəni bidət olan kəsimidir. Kəllə de yəzbehu lillahi inda, qabrin, inda qabr in mu'təqidan an laha mazid fədl inda hada qabr. Fə o lam yəqsid sahiba al qabri bi zabihatihi. İndi fikr verin. Bidət kəsmi nədir? Məsələn. Bir kəs bir heyvanı gətirir, hansısa bir qəbrin yanına və o heyvanı Allah üçün orada kəsir. Yəni qəbrdə olan üçün kəsmir ha. Allah üçün kəsir. Lakin etiqad eləyir ki, filan filan qəbrin yanında kəssəmsə, filan salih insanın qəbrin yanında kəssə daha yaxşı olar. Daha çox savab qazanar. Daha fəzilətli olar onun e, etdiyi ibadət. Aydındır? Ona görə gəlir filan kəsin qəbrinin yanında Allah üçün Heyvan qəsr, Qurban qəsr. Və o kəsminlə yenə də deyirəm ki, qəbridəkini və ya qəbri nəzərdə tutmur. Qəbridəkinə kəsmir qurbanı. Validiza kanat labihatuhu minal bid'ati lima taqaddəm fa sumiyat bid'ah. Və ona görə də onun kəsmi bidət olur. Bidət adlanır. Lənnə abədəllāhə fī məkānin ləm yəşrə illāhu fīhi ləbādə. Çünki o, Allahın şəriətdə, yəni icazə vermədiyi, şəriətdə buyurmadığı bir yerdə Allaha ibadət elədi. Aydındır? Yəni etiqad elədi ki, əslində yəni nə Allah, nə rəsulu ona bunu bildirməyib ki, sən qəbrin yanında, salih insanın qəbrinin yanında qurban kəssən daha yaxşıdır və s. Yəni bunu bildirmədiyi halda buna etiqad edərək gedir orda Allah üçün qurban kəsirsə, neyin bidət eləmiş olur. Əsəlü Əs huwa şirkiyü və huwa zəbhuli geyriləh. İbadət olan heyvan kəsməyin 3-cü növü şirktir, şirki kəsimidir ki, o da Allahdan qeyrisi üçün qurban kəsməyidir. Cəlin nival qubur və əslam, cinlər üçün, qəbrlər üçün bütləri üçün yazbahu taqaruban ila ha'ula'i talaban minhum li raf'i darajati aw khawfan min sharrihim ne üçün kəsrl onlar üçün allahdan qeyrisi üçün onlara yaxınlaşmaq istəyir aydındı və ya on yəni dərəcələrin qaldırılmasını istəyir və ya onların şəhrindən qorunmaq üçün aydındı ə bu sözlədə bunu qeyd eləyim ki, e, yəni çox vaxt səhrbazlar insanlara, cahillərə bunu əmr eləyir, buna yönəldir. Məsələn, nəsə səni narahat eləyir, cinlər səni narahat eləyir, ged bu cin filan cin üçün, məsələn, nəsə kəs. Aydındır? Bunlar hamısı şirktir. İnsanı küfrə salan, dindən çıxaran. Hə də huwa şirkiyyu allazi yanqulu min millətil islami ila millətil kufr. Fə bu da həmin o şirki Kəsəmdir ki, insanı İslam dinindən küfrə ə, aparır. Salır. Valladi kanat alay Qurayshun vel müşrikun. Və ləlləhu bəhəzə təfsil ittədhəl fərq bənə zəbəih. Fəhməçinin bu şirki kəsəm Qurayshun və müşriklərin o zaman da elədiyi şey idi. Onlar da bütlər üçün qurbanlar kəsərdilər. Və şeyx deyir ki, və ümid edirəm ki, bu təfsillatla kəsimlərin arasında heyvan kəsməyin növləri arasında olan fərq aydın oldu. Qaləl musannifuhu rahimehullah və dəlilun nəzri qəvlu təala yufuna bin nəzri və xafuna yuman kana şerruhu mustatira. Məllif Allahu nərəhmet erəsin deyir ki, nəzrin Allah üçün ibadət olduğuna dəlil Allah təalanın Əl-İnsan surəsi 7-ci ayəsidir. Allah Taala buyurur ki: Onlar nəzlərinə vəfalı olarlar, yəni nəzlərlərini yerinə yetirəllər və şərri uzum olan günün gündən qorxarlar. Yəni qiyamət günündən Allahın cəzasından qorxarlar və nəzlərlərini, dedikləri nəzlərləri yerinə yetirəllər. Ona qarşı vəfalı olarlar. الشرح في النذر عدة مسائل شرحه الشيخ الله يغفر له دير كي نذر بارادا بير نهچه مساله وار ال اوله سي تعريفيه والثانيه في في حكمه والثالثه في شروطه birinci nذرin tərifi ikinci onun hökmü üçüncü isə onun şərtləri avvalan tərifu tərifeh luğatan Əl-izamu. Birincisi, nəzrin ərəb dilində lüğətdə mənası ilzamdır. Yəni bir şeyə ilzam etmək, özünə vacib etmək, aydındır? Lazım etmək. Və sılahən ilzamul mukallafi nəfsuhu bi ibadatin lam takun vacibatan alayhi bi aslış-şər'. Şəriətdə isə istilaha əqidə termini olaraq nəzir nə deməyidi? bir mükəlləfin, bir insanın Allahın ona əsildə, Allahın ona vacib etməli bir şeyi özünə vacib etməsidir. Əsani hükmü. Yəni Nazirin tərifini bildik. Yəni Allah Taala sənə məsələn 5 gündəlik tutaq ki, 5 namazı fərz edib, əmr edib və ya orucu deyək ki, Ramazan orucunu bütün Ramazan ayı oruç tutmağı sənə fərz edib. Bu Allah Taala şəriət sənə fərz edib, əmr edib, vacib edib. Amma sən məsələn ayrı bir gündədirsən ki, mən nəzir deyirəm ki bir gün və ya bir ay Allah üçün oruç tutacağam və hansı bir başqa ayda, Muhərrəmdə və s. o orucu tutursan. Bu nədir? Allah sənə bunu əslində vacib eləmişdi, yox. Sən özün özünə bunu vacib elədin. Əssan hükmü və hükmü minhumə hu şəri və minhumə hu şirki. İkincisi isə nəzrin nəzrin hökmüdür və deyir ki, hökmü şəri də ola bilər, yəni icazəli ola bilər. Yəni icazəli deyəndə ki, buna şəri, yəni məşru o da, yəni şəriətdə olan. Əməman. Və ikinci növü isə şirk ola bilər. Şirki nəzir. Fəş şər'iyü huwa ma kana lillahi azza vecjel. Şərhi nəzir Allah üçün olan nəzirdir. Və şirkiyu ma kana lighayrillahi. Şirki nəzir isə Allahdan qeyris üçün edilən, deyilən nəzirdir. Haza taqsimun mabda'i. Yəni bu ilkin olaraq təqsimatdır, bölğüdür. Yəni Birinci bölgü budur ki, eğer Allah üçündüsə bu şərəidir, eğer Allahdan qeyris üçündüsə şirkidir. Son men nəzirü şər'iyü yanqsimu ila qismeyni: münecizun və muallaqun. Sonra şərəi nəzir özü də iki qismə bölünür. Birinci mütləq olan, yəni yerinə yetirilən, yəni daha doğrusu, yəni mütləq olan nəzir, ikincisi isə aslı olan, nədənsə aslı olan nəzir. Birinci, yəni ümumi, aslı olmayan nəzir, ikincisi isə müəyyən bir hadisədə, müəyyən bir şeydən aslı olan nəzir. Felmünə cazu ziddul muallaq. Birinci münəcaz olan nəzir muallaqın əksidir, ziddidir, antonimidir. Yəni aslının əksidir, aslı olmayan. Və isə mətlak və mütləq adlandırılır. Yəni mütləq olan غيتسز اولان نذر لأنه لم يقيد بشيء چونك يعني او ولم يعلق على شيء وهش هیچ اصل قال كقول القائل علي نذر العمرة هذا العام او لله علي ان اعتمر هذا اعتمر هذا العام او ان احج هذا العام Və misal gətirəcəyik şey, və bu misalla da aydın olur. Mütləq nəzir, münəccəz nəzir nə deməydi? Bir kəs deyir ki, nəzir deyirəm ki, bu il Umrə edəcəm. Allahın və ya deyir ki, yəni Allah üçün mənə vacibdir ki, bu il ə Umrə edim. Və deyir ki, həcc edim. Aydındır? Və ya başqa bir şey. Yəni nəzir deyir ki, Allah üçün bu ibadəti eləyəcəm. او يقول لله علي ان اتصدق ب 1000 دينار هذا هو المنجز فهادير كي يعني الله üçün mənə vacibdir ki yəni özüm özümə vacib edirəm Allah üçün ki 1000 dinar sədaqə verəcəm bu nədir münəccəz mutlaq olan nəzirdir vəməl muallaq indi səməlləq yəni əslı olan nəzir fə o mə əlqə alə əmr yufə bi husulih kə qəuli lqail in şəfa llahu məridi fa aləyə sıyamu kəda və in rəda llahu gəibi aləyə sadəqə kəda və bu əsli dediyimiz nəzir de nədir bir kəs hansızla bir şeyə şeydən aslı elir nəzri o şey baş verərsə o nəzri eləyəcə yerinə yetirəcək aydındır. Məsələn, bir kəs deyir ki, əgər Allah mənim xəstəmə şəfa verərsə və mən mən məsələn filan filan qədər oruç tutacam. Və ya deyir ki, Allah itən yaxınımı qaytararsa, filan qədər sədaqə verəcəm. Nəzir deyir. Bizdə bu məşhurdur da bizim Azərbaycanda. فهذه الامور وامثالها من النذر المعلق لانه علقه على شرط هذه تقسيمات النذر ديير كي və belə şeylər bu cür nəzlər nədir? Aslı olan nəzlərdir. Çünki bu nəzri deyən hansısa bir şərtə astı. Şərtə bağladı. Yəni bağlı da deyə bilərdilər. Yəni Hansa bir şərtə nə isə baş verəcəyinə bağladı bu nəzri ki, belə olarsa mən belə eləyəcəm. Və bu da nəzrin təqsim, təqsimatıdır, yəni qisimləridir. Aydındır, birinci dedik ki, şərti və yaşir ki, sonra da şərəni 3 hissə, 2 hissəyə böldük. Münəccəz, yəni mütləq olan nəzir və ikinci də muəlləq, yəni əslə e, olan, nə, nəyəsə bağlı olan, nədənsə əslə olan nəzir. Zəhəb bəzə əhlül-ilm ilə en-nəzr məhərrəm və istədəllə bə qəvlihi sallallahu əleyhi və səlləm inə-nəzr la yəti bə xeyr və inəma yəstəxricə bə minə-l-bəxil. Bəzə ilm əhli nəzrin haram olduğunu deyib. Yəni nəzir deməyin, Allahın sənə bir şey vacib etmədik halda özün özünə vacib etməyini haram deyir bəzələri və peyğəmbər sallallahu əleyhi və səlləmin bu hədisini dəlil gətirirlər ki, o buyurub: Şübhəsiz ki, nəzir bir xeyir gətirməz. O onu vasitəsilə yalnız simicdən çıxarırlar. Aydındır? Bu hədisi dəlil gətirlər. Qalu <laughs> haza zammun və zammul fi'li min sıyagən-nəhiyəl-fər'iyə. Və nəhiyü al astru fihi tahrim və onlar deyirlər ki, burada məzəmmət var, qınaq var. Və qınaq da deyirlər ki, bir bir şeyin, bir əməlin qınanması, məzəmmət olunması ə, qadağaya, qadağanın, yəni törəmə formalarındandır. Yəni qadağadır. Fə qadağanı da əslə deyirlər ki, haram olduğuna görə biz buna haram deyirik. Və səwabu lakin düzgün olan odur ki, annən nəzrəleyisə bi muharramin. Nəzir haram deildir. Və lakin tərkuhu awla, lakin onu tərk etmək deməmək daha yaxşıdır. Və men nəzərə bəzledi məkruh deyir. Və men nəzərə fə aləyhi l-vəfə. Lakin kim nəzir deyərsə, ona vacibdir ki, o nəzrini nəzri yerinə yetirsin. والدليل قوله تعالى: "يوفون بالنذر ويخافون يوما كان شره مستطيرا". و buna dəlil də, yəni nəzrin, nəzri deyənə artıq deyibsə, onu yerinə yetirmək vacib olduğuna dəlil də bizim bu ayədir ki, Allah təala buyurub onlar, yəni möminlərin vəsiflərində deyir, onlar nəzri yerinə yetirəllər və ə, əzabı, şəri uzun olan, yayılmış olan جنان قرخالار الآية قبلها إن الأبرار يشربون من كأس كان مزاجها كافورا عينا يشرب بها عباد الله يفجرونها تفجيرا يوفون بالنذر ويخافون يوما كان شره مستطيرا. بؤاية يعني بؤاية يعني iki ayəni gətirir şərhçi ki, qoy məna aydın olsun ki, kimlərdən söhbət gedir ki, onlar nəzlərlərini yerinə yetirərlər. Bu insan surəsi 5-ci, 6-cı ayələrdir. Allah təala buyurur ki, həqiqətən əbrarlar, əbrarlar yəni ə, yaxşı aməllər, yaxşı aməl sahibləri, itayətkar möminlər nəniyərlər? Yəni içində kəfur qarışıqlı içki olan badələrdən içə, içəcəklər. Kəfur bilirsiniz də, ə, yəni bir bitkidir. Ə, yəni bir ağacdır və ona, yəni əgər səhv eləmirəmsə, bunu dəqiqləşdirmək lazımdır. Düzdür, bizdə deyirlər kəfur deyilir. Yə yəni, bu xüsusən də bu cemaat əşyələrinə məşğullan, məscidlərdə filan buna kəfur deyilir. Lakin el arasında mən bildiyim qədər Allahu əhlem, yəni rusca buna kanfra deyilir. Və sonra 6-cı ayədə də Allah təala buyurur ki, yəni bu içəcəkləri bu kəfur qarışıq içki nədir, şarab nədir? Bu bir bulaqdır. Allahın qulları onunla bu bulaqla istədiklərini edəcəklər. Sonra da 3-cü ayədə də 7-ci ayədə də buyurur ki, onlar, yəni kimlər? Həmin o əbrarlar, yaxşılar, möminlər nəniyəcəklər? Nəniylər? Nazirlərini yerinə yetirənlərdir və əzabı, şərri uzun olan gündən qorxanlardır. Fəhal ca'at fi ma'ridis-sənai au fi ma'ridiz-zəm, demək ki, bu ayə tərifləmək مكسدينا قالب يعني تارفلير ل... تارف يخصى قنير بل هي في معرض الثناء والمدح دير بو بو آية سناء با لمي مي ماناصنداد فإذا الآية دليل على أن النذر ليس بمحرم أنه بو آية دليل دير نذير هرم ديل وأن الوفاء بالنذر الطاعة من صفات الأبرار Caalan Allah və iyakum minhum. Amçinin bu ayə dəlildir ki, itayət, yəni itayət nəzirinə. İtayət nəzirinə nədir? Yəni nəzir, yaxşı şeyə nəzir eləyir də, ibadət eləməyə, itayət eləməyə nəzir eləyir. Buna vəfalı olmaq, bunu yerinə yetirmək nədir? Əbrarların, cənnət əhlinin, yaxşılıq sahiblərinin sifətlərindəndir, vəsiflərindəndir Allah təala bizi də sizlə onlardan eləsin. Sərləsən şurutun nəzr. 3-cü nəzrin şərtləri. Artıq tərifi və hökmünü keçəndən sonra, hətta qisimlərini keçəndən sonra e, gəldik çıxdıq nəzrin şərtlərinə. Ət-təklifu və o o yaşmalul buluğa vəl-aql. Birincisi təklif, yəni insan mükəlləf olmalıdır. Buna da nə daxildir? Buluq, yəni həddi buluğa çatmalıdır və ağıl. Yəni ağl sahibi olmalıdır, ağlını itirmiş olmamalıdır. Ən yakuna nəzrü eyl-mənzurü bih ta'atan. 2-ci şərt odur ki, dediyi nəzir itayət olmalıdır, yaxşı şey olmalıdır, ibadət olmalıdır, günah və s. olmamalıdır. 3-üncüsü ən yakuna l-mənzurü bih mulkan lin-nadir. Nəzir dediyi bir şey, məsələn, ərsədaqə verməyə, paylamağa və s. Ə, s ə, nəzir deyirsə hansa bir malı, hansa bir mülkü. Bu nə olmalıydı? Nəzir diyənin öz mülkü, öz malı olmalıydı. Aydındır? Yəni başqasının malından sədaqə eləməməli. E, nəzir deməməli ki, əgər belə məsələn mən filanın kəsin e, tutaq ki, qoyununu nəzir deyirəm. Aydındır? El-qudratu 4-cü şərh şərt qadir olmalıydı. Yəni o nəzirə qadir olmalıydı. Yəni sən əgər milyonun yoxdusa deməməsan ki, nəzir etməməsan ki, milyon sədaqə verəcəm. Məsələn, husulu al-manzuri əl alay və 5-ci sonuncu şərtdə nəzrin nə, yəni həmen hadisənin baş verməsidir və bu da indi oxuyacaq ki, ikinci növ, yəni aslı nəzərə aiddir ki, əgər as, bir şeydən aslı nəzirdirsək işte ki, filan şey olsa mən filan şey eləyəcəm. 5-ci şərt onda bu, bu növə aiddir ki, əgər o şey baş verərsə aydındır o nəzri verməlidir. Və alə 4-ül-uval amme fil mutlaq vəl muqayyəd və ammə husulul manzur alayhi fehuve fil muallaq. Və burada da şeyx mən dediyimi deyir ki, ilk 4 şərt ümumi idi həm mutlaq nəzirdə, həm də e, muqayyəd. E, muqayyəd yəni aslı nəzirdə bu 4 şərt etibarlıdır lakin sonuncu 5-ci həmən şeyin baş verməsi şərti isə yalnız aslı muallaq olan nəzre aiddir. Tənbihun man'a caza anil vafa'i bi nadri ta'ati vecb alihi athallul bi kefaratil yemin. Burada qeyd eləyir şeyx ki kim bir ibadat nəzri itayət nəzri deyərsə lakin onun yerinə yetirməkdən yetirməyə aciz olarsa, bacarmazsa ona and kəffarəsi vacib olur. Vahiyə it'amu 10 masak, məsə, 10 masakin, aw kisvatuhum aw təhrirur raqabatin mu'mina. Fəizə aciz an hadihi külləhə saama 3 əyyam. V and kəffarəsi də nədir? Ya 10 kasıbı yedizdirir, ya 10 kasıbı geyindirir, ya da mömin bir qulu azad eləyir və əgər bunların üçünün hamısından aciz olarsa, eləyə bilməzsə, onda 3 gün oruç tutur. və ammə nəzrul mə'siyə fə inəcma münaqidun ala təhrimi və adamül vafai bih. Günah nəzri isə, məsələn bir insan deyir ki, nəzir deyirəm ki, filan günahı eləyəcəm. oğurlayacam və s bu nədir icmadır müsəlmanların icması ki bu haramdır və əgər deyibsə belə nəzir deyibsə belə ki günah edəcəm onda bunu eləmək olmaz eləməməli. Aydın nəzirini yerinə yetirməməlidir günah nəzri. Vəlakin həl fihi kəffarə lakin sual əmələ gəlir ki günah nəzir deyibsə günaha nəzir deyibsə bunda kəffarə var Çünki eləmiyəcək axı. Eləməsə bunda kəffarə var. Hunayta qoulani li ahli ilmi lixədith, masiyə, və sıwab luzumul kəffara li hadis la nazra fi maasiya və kəffaratu kəffaratu yemin. Bədir ki bu barədə 2 rəy var elməhli arasında. Yəni bəziləri deyir ki kəffarə var, andın kəffarəsi var. Bəziləri deyir ki yoxdur. Və deyir ki düzgün olan odur ki kəffarə var. Yəni günah e, nəzir deyənə, kim günah nəzir deyərsə, deyir ona kəffarə var. E, buna da dəlil Peyğəmbər sallallahu əleyhi və səlləmin bu hədisidir ki, günahda nəzir yoxdur, kəffarəsi isə andın kəffarəsidir. Və bu hədisi Əhməd Əbū Dāwūd, Tirmizi rəvayət eliyiblər və nəsəyi və şeyx albani bu hədisi səhihləşdirib, səhih olduğunu deyib. Və bununla da bizim dərsimizi bu gün sona yetir və təkcə dərsimiz deyil, birinci əsas, Allahı tanımaq əsası kitabda başa çatdı. Gələn dərslərdən inşallah ikinci əsasa İslam dinini onun dəlilləri ilə bərabər tanımaq أساسنا كشجعي، والله أعلم، وصلى الله وسلم على نبينا محمد.